Londonda yaşayan Azərbaycanlı məmur övladları, onlar kimlərdir? Onlar dumanlı Albionda ancaq pul xərcləmirlər, həm də qazanırlar. Sabiq Nəqliyyat Naziri Ziyan Məmmədovun oğlu Anar Məmmədovun Böyük Britaniya vətəndaşlığı alması xəbəri gündəmin əsas mövzularından birinə çevrilib. Yada salaq ki, Anar Məmmədovun manat ekvivalentində təxminən 25 milyon dollar xərcləməklə Böyük Britaniya vətəndaşlığı aldığı iddia olunur. Məlumata görə, onun qaynı son prezident seçkilərindən sonra postunu itirən kənd təsərrüfatı naziri Heydər Əsədovun oğlu Asif Əsədzadə də Londonda yaşayır. O da cibində Britaniya vətəndaşı olmasını təsdiqləyən sənəd gəzdirdiyi barədə xəbərlər var. Yada salaq ki, 2017-ci ildə Asif Əsədzadə London küçələrində 90HO505 dövlət nömrə nişanlı Porsche ilə avtoşluq etməsi əks olunan video ilə gündəmə gəlmişdi. Video yayılandan sonra Hafiz Hacıyev İngiltərədə heç bir məmurun biznesmenin oğlunun etmədiyi qələti Heydər Əsədovun oğlu edir deyə qəzəblənib, naziri rüşvətxorluqda suslamışdı. O, hüquq mühafizə orqanlarını Heydər Əsədovu və Ziya Məmmədovu həbs etməyə çağırmışdı. Görün, onlar nə qədər özlərindən çıxıb ki, avtomobilini təyyarəyə qoyub Londona aparır deyə vurğulamışdı. Xəzər Dəniz Gəmiçiliyinin sabiq rəisi Aydın Bəşirovun oğlu İlqar Bəşirov da Azərbaycanın zəngin adamları sırasına daxil edilir. İlqar Bəşirov atası kimi gəmiçilik sahəsində çalışır. Ona məxsus xeyli yük daşıma gəmilərinin olduğu və onlardan əsasən neft daşımada istifadə olunduğu bildirilir. Böyük Britaniya vətəndaşı olduğu bildirilən İlqar Bəşirovun adı əsasən neft qaçaqmalçılığı ilə bağlı xəbərlərdə mərkəzi fiqur kimi seçilib. İlqar Bəşirovun biznesmen coğrafiyası Türkiyə, Rusiya və vətəndaşlığını daşıdığı Böyük Britaniyanı əhatə edir. Dövlət Dəmir Yolu İdarəsinin sabiq rəisi Arif Əsgərovun oğlu Ennar Əsgərzadəni də şıltaq övlad adlandırmaq olar. Adı ilk dəfə Azərbaycan mətbuatının gündəminə təmsil aldığı Londonda özünün əvəzinə digər bir şəxsi imtahana yollaması ilə gəlmişdi. Məlum olmuşdu ki, Ennar Əsgərov Londonda olarkən Credit Suisse bankının trader işləyən 34 yaşlı Jerome Dereni özünün əvəzinə imtahana verməyi mümkünlüyünə inandırıb. Əvəzində hər imtahan üçün ona 2000 funt sterlinq ödəmişdi. Jerome, Ennar Əsgərovun adına düzəlmiş saxta vəsiqədən istifadə edərək onun əvəzinə 8 dəfə imtahana girib, sonuncuda isə professor ondan şübhələnib və fırıldağın üstü açılıb. Qalmaqa haqda Britaniyanın nüfuzlu nəşrlərini sayılan New York City Post və Sedil Mail-də yazmışdılar. Sonradan isə Ennar Əsgərovun Bakıya qayıtması barəsində məlumat yayılmışdı. Ennar Əsgərovun London macəraları bununla bitmir. O, Londonda təhsil alarkən adamları bıçaqlaması haqda da xəbərlər vardı. Əsgərovun bıçaqladığı şəxsin mahiyyətcə ingilis olduğu və hadisənin xuliqanlıq zəminində baş verdiyi bildirilirdi. Dünyanın avtomobil idmanının ən bahalı növlərindən biri Formula 1-in Grand Prix yarışının təşkilatçısı Arif Rəhimov Gənclər və İdman Nazirinin yeganə övladıdır. Orta məktəbi Bakıda bitirən, daha sonra Azərbaycan Dövlət İqtisad Universitetində oxuyan Arif Rəhimov ardından ali təhsilini İngiltərənin paytaxtında davam etdirib. Arif Rəhimov 2011-2012-ci illərdə Londondakı Kass Business School-da neft və energetika sənayesi ixtisasına yiyələnib. Arif Rəhimov evlidir və hazırda Londonda yaşayır. Onun da Böyük Britaniya vətəndaşlığı alması haqda məlumatlar var. Məmur övladları maqnit kimi çəkən Avropa dövlətlərinin vətəndaşlığını alma qaydaları necədir? Hansı şərtlər, hansı meyarlar əsas götürülür? Çamadanları yığmasından əvvəl nələri bilmək vacibdir? Avropa dövlətlərində vətəndaşlıq almaq üçün alternativ yollar var. Mülk alırsan, yatırım qoyursan və vətəndaşlığı avtomatik olaraq satın almış olursan. Washington Post gəzidi bu xüsusda pulun varsa vətəndaş ola biləcəyin və ya yaşayış icazəsi ala biləcəyin 7 ölkə sərlövhəli yazısında diqqət etmək lazımdır. Qəzet yazır ki, Macaristanda vətəndaşlıq almaq istəyən əcnəbinin 322 min dollarlıq bond alması kifayətdir. Avropa Birliyi ölkələrindən fərqli olaraq Macaristan investorlarından daşınmaz əmlak almağı və ya ölkədə daimi yaşamağı tələb etmir. Maltada vətəndaşlıq almaq istəyən 1 milyon 570 min dollar verməlidir. Ən bahalı vətəndaşlıq verən ölkə isə Kipirdir. Burada vətəndaşlıq almaq istəyən şəxs 6 milyon 200 min dollar verməlidir. Böyük investor qrupu daxilində investisiya edənə vətəndaşlıq isə 2480 milyon dollara başa gəlir. Dominikan Respublikasının vətəndaş almaq istəyən fərd 100 min dollar ödəməlidir. Həyat yoldaşı ilə birlikdə vətəndaşlıq almaq istəyən şəxs isə 170 min dollar verməlidir. Müqəddəs Kitts və Nevlis Karib dənizində iki adadan ibarət olan bu ölkədə vətəndaşlıq almaq istəyən adalarda daşınmaz əmlaka 400 min dollar qoymalıdır. Bundan başqa ölkənin şəkər sənayesinin fondunda 250 min dollar iyanə verməlidir. Antigua və Barbuda bu ölkələr də Müqəddəs Kitts və Nevlis adalarından şərqdə yerləşir.
Burada da vətəndaşlıq almaq üçün gərək 400 min dollarlıq daşınmaz əmlak alasan. Ya da Karib adalarında yerləşən Grenada'da vətəndaşlıq almaq istəyənlər burada fəaliyyət göstərən şirkətlərin 311 milyon dollarlıq səhmini alması tələb edir. Azərbaycanlı məmur övladlarının sevimli məkanı Böyük Britaniyada vətəndaşlığını almaq üçün cəmi 1 milyon funt, yəni 2 milyon 340 min manat ödəmək kifayətdir. Investor 750 funtdan az olmayan bir məbləği Britaniya iqtisadiyyatına, eyni zamanda 250 min funtdan az olmayan məbləği isə Birləşmiş Krallıq ərazisində daşınmaz əmlak yatırmalıdır. Avstraliyada 4700 milyon dollarlıq investisiya qoyanlar isə viza alaraq yerləşə bilir. Almaniyada nisbətən ucuzluqdur. Burada isə minimum kapital 250 min avro təşkil edir. Makedoniyada 40 milyon avroluq daşınmaz əmlak alan xaricilərə 1 illik vətəndaşlıq icazəsi 400 min avroluq dəyərində yatırım edənlər və ən az 10 işçisi olanlar vətəndaşlıq ala bilərlər. Bulqaristan azı bir ölkədə daimi yaşayan və 2 milyon dollarlıq yatırım edənlərə vətəndaşlıq verir. Portuqaliya və İspaniyada 500 mindən çox avro ödəyərək daşınmaz əmlak alanlara vətəndaşlıq verirlər. Kanada əcnəbi şəxs ölkə iqtisadiyyatına 800 min Kanada dolları sərmayə yatırmalıdır ki, vətəndaşlıq ala bilsin. ABŞ-da varlı investorlar Amerikadan startaplara minimum 500 min dollar sərmayə yatırdıqda və minimum 10 legal iş yeri yatırdıqda biznesmen məşhur Amerikanın green kartını əldə edə bilər.